Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Hər birinizi salamlayıram. Gününüz xeyirli olsun inşallah. Mövzumuz Qur'an-ı Kərimdə əmr sahibləri kimdir ayəsi idi. Keçən bəslərdə bu ayəni biz ümumi olaraq Qur'an kontekstində müzakirə etdik və bu nəticəni aldıq ki, bəli, müsəlman dünyası Qur'an-ı Kərimin nazil olduğu zamanda Allah, onun rəsulu və bir də əmr sahibləri məqamı ilə tanış olmuşlar. Və bu məqamda oturan heç şübhəsiz bir cəhətdən Peyğəmbərə bənzəməlidir. O bənzəmək də həmən ismət və məsum olmasıydı. Çünki Allah Teala insanları ona görə vacib edib ki, Peyğəmbərə itaət etsinlər. Peyğəmbər nə deyirsə Allahdan deyir. Əmr sahibi də heç şübhəsiz bu cəhətdən onun göstərişlərinə tabi olmaq lazımdır ki, onun göstərişləri Allahın göstərişləri, Peyğəmbərin göstərişləridir. Təbii olaraq əmr sahibləri bir cəhətdən Peyğəmbərə bənzəsə də digər cəhətdən fərqlənir. Çünki ayənin davamında Allah buyurmuşdur ki, əgər bir məsələdə ixtilaf etsəz, o ixtilafın mənbəyini Allaha və onun rəsuluna qaytarın. Burada imam ixtilaf mənbəyi olmamışdır. Bunun əsasən iki səbəb var. Bir budur ki, yəni bildirsin ki, bu imam özü vəhy sahibi deyil. Onun nəyi varsa Allahın kitabı və rəsulunun öyrətdiyi məsələdir. Bu birinci məsələ. İkinci məsələ, bu məsələ əgər biz desək ki, ixtilafın mənbəyi imamdır, biz imam kimi təsəvvür olunanlara müraciət etsə, yenə ixtilaf yaranacaq. Məsələn, İslam dünyasında o qədər şəxslər imamətlik iddiası edib. Biz desək ki, ixtilafın mənşəyini həll etmək üçün iddia edənlərin sözlərinə baxaq, yenə biz ixtilafa düşəcəyik. Demək, iki cəhətdən ulul əmrə müraciət etmək Qur'an-ı Kərimin baxışına əsasən olmaz. Bir, bunlar müstəqil Allahdan vəhy almır, yalnız Allahın kitabını öyrədən və Peyğəmbərin təlimlərini çatdıran şəxsdir və eyni zamanda bu şəxslər ki, iddia edir, biz imamıq, biz xəlifəyik, onların sözü insanları çaşdırmasın. Hər bir halda biz bu nəticəyə gəldik ki, bu məsələ barəsində hədislər nə deyir? Yəni, əmr sahibi İslam hədislərində, İslam qaynaqlarında kimdir? Bu barədə təbii olaraq Şiə və Əhl-i-Sünnə hədis qaynaqlarında rəvayətlər var. Ortaq rəvayətlər də var, fərqli rəvayətlər də var. Ortaq rəvayətlərə biz nəzər salsaq, görürük ki, bu rəvayətlərdə əmr sahiblərindəki məqsəd Əli ibn Əbi Talibdir. Yəni, Əli əleyhissalamı Peyğəmbər əmr sahibi olaraq təqdim edib. Məsələn, Hakim Həsqani özünün Şəvahid-i Tənzil əsərində İmam Sadiq əleyhissalamdan səhv etmirəmsə rəvayət nəql edir. Rəvayətdə buyurur ki, bu ayə kimin barəsində nazil olub? İmam ilk növbədə deyir ki, bu ayə Əli ibn Əbi Talibin barəsində nazil olub. Ravi soruşur ki, niyə görə bəs Əlinin adını və Əhl-i Beytin adını Allah Teala Quranda çəkməyib? İmam buyurur ki, onlara belə deyin. İnnəlləhə ənzələ alə rasulihi səlat və ləm yüsəmmə səlasən və la ərbəən həttə qanə rəsuləllah huvəlləzi fəssərə zalik. Onlara belə cavab verin. Allah Teala Quranda namazı vacib etdi. Amma onun 3-4 rükət olduğunu açıqlamadı. Çünki onu öz rəsuluna buraxmışdı. Öz rəsulu bunu insanlara açıqladı. Və ənzələl həcc fələm yunzil tu'fən səb'ən həttə fəssərə zalik ləhum rəsuləllah. Həcci vacib etdi. Amma təvafların hökmünü demədi. Ta Allah rəsulu bunu açıqladı. Və ənzələ atiyullah və atiyir rəsul və ulul əmri minkum فَنَزَلَتْ فِي عَلِيٍّ وَالْحَسَنِ وَالْحُسَيْنِ وَقَالَ رَسُولَ اللّٰهِ أَوْصِيكُمْ بِكِتَابِ اللّٰهِ وَأَهْلِ بَيْتِ. Allah itaət barəsində də ayə nazil etdi. Buyurdu ki,
Allaha, onun Rəsuluna, əmir sahiblərinə itaət edin və əmir sahiblərinin kim olduğu barəsində buyurdu ki, bu Əli, İmam Əli, İmam Həsən, İmam Hüseyin və onun əhl-i beytidir. Baxın, təbii olaraq Allah Taala'nın əsas Qur'an-ı Kərimdə yanaşması belədir. Hökmü buyurur, əsas hökmü buyurur. O hökmün təfərrüatlarını çatdırmaq üçün öz rəsuluna buyurur. Yəni, rəsulunun boyunda Allahın vəhyi və Allahın vəhyinin izahı dayanır. Və bu ayədə heç şübhəsiz Allah Teala ümumi bir prinsip deyir. Bu prinsip kim üçün keçərlidir? Onu Allahın Rəsulu buyurur. Və yaxud digər hədisdə biz görürük ki, Əli əleyhissalam bu ayəyə istinad edib. Yəni, Həzrəti əleyhissalam özü deyib ki, bəli, əmir sahibi mənəm. Şura məsələsində əleyhissalam qalxır, deyir ki, sizi Allaha şahid tuturam. Ətə'ləmunə haysə nəzələt yə əyyuhəllezine əmənu ətiyullah və atiyyur rəsul və ulul əmr minkum. Məgər siz bilmirsiniz, bu ayə kimin barəsində və harada nazil olub? Təbii olaraq bu ayə mənim barəmdə nazil olub. Bəzi qaynaqlara əsasən Təbuk müharibəsində nazil olub. Peyğəmbər öz canişini etmişdi Mədinədə Həzrət Əleyhissalama. Bu barədə Şiə rəvayətlərində də geniş müzakirə olunur. Məsələn, Burhan təfsirində, Kənzud Dəqaiq əsərində olduqca geniş rəvayətlər var. Mən qısa olaraq bu nəticəni alım ki, Qur'an ayəsini, yəni mehvər, mərkəz qərar verərək, əmir sahibinin bir neçə xüsusiyyəti var, ötən bəhslərdə dedik, və bu xüsusiyyəti iddia edən şəxs Əli ibn Əbi Talibdir, yəni Əli əleyhissalamdır. Və buradan bu nəticəni alınır ki, elə Peyğəmbərin vaxtında Əli əleyhissalam bir imam, bir məqam olaraq tanınırdı. Yəni, üçüncü itaəti vacib olan məqam tanınırdı. Əgər sual yaransa ki, necə ola bilər? Allah və onun rəsulu olaraq Əli əleyhissalama itaət vacib olsun. Bunun sadə cavabı budur ki, bir halda ki, Allah rəsulu var, heç şübhəsiz Əli əleyhissalama itaət edilməsi onlardan gözlənilmir. Yəni, itaətin mənası yoxdur. Amma sual budur ki, Həzrəti Peyğəmbər özündən sonra kimə itaət edəcəklər, onu insanlara təqdim etməlidir, göstərməlidir, onu cəmiyyətə tanıtmalıdır və eyni zamanda onu hazırlaşdırmalıdır bu məsələyə. Buna görə Allah Rəsulu öz zamanında, öz həyatında itaəti vacib olan şəxsi Əli ibn Əbi Talibi insanlara göstərmişdir. Buna görə də biz görürük ki, Allah Rəsulunun vaxtında Əlinin şiyyəsi anlayışı formalaşsın. Yəni, bəzi səhabələrə Şiyyətun Ali deyə müraciət olunurdu. Yəni, Əlinin davamçısı. Burada Əlinin davamçısı deyəndə heç şübhəsiz Peyğəmbərin də davamçısıdır. Amma fərz edin ki, Peyğəmbər gedib hər hansı bir səfərə Əli əleyhissalamı qoyub öz yerinə. Bu, öz yerinə qoymaq yalnız və yalnız bir şəxsi müəyyən müvəqqəti bir məsələyə məsul qərar vermək deyil. Yəni, ey insanlar, görün, öyrənin ki, məndən sonra sizin canişininiz bu şəxsi. İnşallah bu barədə gələn ayələr də siz əzlərlə müzakirə edəcək. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.